Kanalımıza müraciət edən Rafiq Baxşıyev bildirir ki, 2016-cı ildən etibarən ona 4 hektar həyət yanı sahə verilib. Vətəndaşın sözlərinə görə o torpağında olarkən tanımadığı bir şəxs ona yaxınlaşaraq həmin ərazinin Azər adlı polis işçisinə məxsus olduğunu bildirib. O isə belə bir insanı tanımadığını qeyd etdikdən sonra 3 şəxs tərəfindən döyülüb. Məsələ ilə bağlı aidiyyatı qurumlara müraciətinin nəticəsiz qaldığını və şikayət üçün yaxınlaşdığı polis bölməsində də həmin şəxslər tərəfindən döyüldüyünü bildirən vətəndaşın daha ətraflı öz dilindən eşitdik. Baxşıyev Rafiq Tofiqoğlu 2016-cı ildə Elman müəllim tərəfindən pay torpağı verilibdir. Pay torpağı verilibdir. Həyat yanı sahə torpağı verilibdir. 4 sot torpaqdır. Demək saat harcısa 4-5 radələrində, 4-5 radələrində. Mən getmişdim torpağımın yanına ki, görmə nə var nə yox. Bir maşın çay daşı çevirmişdim mən orada. Demək çay daşı da yoxdur. Daşı var farklı, neyi ben bilmirəm. Mən isə mənə bir dənə gəldi, 4 göz bir dənə Mercedes gəldi, sarımtır ilə, kökə olan ilə, mülkü formada. Qaç ki, bura bilirsən kimin yeri, dedim bilmem, o demək, bura mənim yeri. Deyəndə, dedi, həndə sən yeri, Azərin yeri. Dedim, mən Azər kimim? Dedim, gələrsən görəsən, zam rayonunda polis. Mən isə dedim, mən onu tanımıram, həqiqə də tanımam. Yəni, 2016-cı ildə torpaq məndədir, bir aydan bir, 10 gündən bir, 15 gündən mən bir qeyb gəlirəm, edirəm. Yəni, mən burada heç kim görməm. Şəndə də biri gəlib deməyib ki, torpaq mənim torpağım. Gələr görərsən. Nəsə, gözlədim, mazən gələr. Bu maddə üçün nömrəni verəsən, mən verdim. Verdim nömrəni, götürdüm ona zəng gəldi. Hə, oradasan dedim, mən oradan torpağın yanında. Nəsə gəldi, Amit də gəldi, Ramin də gəldi, bir də Azər gəldi. Xarici maşındır. Küçü ilə məni döyməyə, başladılar döyməyə. Küçü and olsun Allah, məni günə qoydular. Nəsə döydülər, mən orada tulladılar, çıxıla getdilər. Hələ mən bu yaşa gəlmişdim, mən belə döyməmişdim. Mənim da döydülər, 11 insan atdılar. Deyir ki, hə bu narkomandır. Deyir, hə bu narkomandır, deyir. Mən cinayət şey tutuluyum, deyir. Apan şöyə, oradan deyir, özə göndərir. Hə dedim, mən narkoman zat görürəm, o getirik ki, ona bilər. Nə istəyir, sonra görür. Mən təzən döyəndən sonra, şeydən sonra orada tulladılar yerə. Gəlim oturum səkin üstündə, bəlkə bir 40 dəqiqədən sonra özümə gəlmişəm. Ağzımdan bütün qan içində. Nəsə, oradan durdum, harbisa saat olaraq 5 saat olardı. Oturdum bir taksiya, 6 yıldır işləmiş olardı. Oturdum taksiya, gəldim evə. Da üzr istəyirəm, evladım dedi ki, ayaq al, üzrünə nə oldu oranda. Utandığımdan açıq, dedim ağaç tızı, belə gəlim. Nəsə, belə də özümə gəlib edən sonra, dedim, belə bir, mənə döyüb. Kim, dedim, polis kapitanı var, o döyüb mənə. Nəsə, gəldim mən Kəpəzranını, ayın 27-ci günü. Sər-sər, saat harbisa 10-da dolardı. Ki gedəm ərzə yazam orada. O şimdi üçüncü mərtəbədə bunu çağırdırdılar, bu gəldi. Gələn kimi söhüşlərlə, səni öldürərəm, qanı da batıraram. Elə gələn, inan Allah. Nəysə, orada demək 8-9 dənə polislər var, bir dənəsi yaxın gəlmir. Anı dostum qanı. Polisin içində gördüm mən. Təzən ayın 27-ci günü, sərsə saat 10 radələr olardı, 11 işləndi. Polis köybəsində Kəpəz var indi, üçüncü mərtəbədə. Təzən orada mən yaxamca, bütün hamısı qırdı dağıtdı. Onu mən Navai müəllimə demişəm, Kəpəzi rəisinə kimi. Hamısı məlumatım. Yani, o gün mən Navai müəllimə dedim, dedim burada kamera var da, ne gizlətsin dedim. Nə görə belirsin dedim. Demək, inan Allaha, mən nə günə qoydu onu Allah bilir. Təzən pis söhüklərlə, belə, nə deyilmək, daha belə deyiləs dedim. Dəhşət var. Ki, axırda qaç gəl, sən öldürürəm, qanında batırırım. Mən də Navai müəllimə dedim, Rəsul müəllimə deyim, prokurorun müəllimində. Oya bir an 26 məni döyüblər, 27-si gəlmişəm Kəpəz rayonuna ərzə yazmağa. Gəldi orada da məni döydü, üzümə tüpürdü, elə qoy deyim, bəylərin başda oldu. Hətta məndə o şəkildə də var, mən hələm 2 versin əlim üstünə. Yeri hələm bax budur, yeri qalıqdır. Prezidentimizə də mən məsul yazmışam, Mehriban xanıma da yazmışam. Daxil İşlər Nazirliyinin 100 kəkim, mən hamısını çıxmışam. Mən cavab gözləyirəm. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional inspektoru polis baş leytenantı Eşqin Qasımovla əlaqə saxladı. O, məsələnin Gəncə şəhər baş polis idarəsi tərəfindən nəzarətə götürüldüyünü bildirdi. Qeyd etmək istəyirəm ki, həmin məsələ ilə bağlı Gəncə şəhər baş polis idarəsinin rəhbərliyi nəzarətə götürüb araşdırma aparılır. Araşdırmanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək.